Möhtəşəm tarix deyir. Bu tarixin günü bir də heç vaxtı təkrarlanmayacaq. Odur ki, 2022-ci ilin 2-ci ayının 22-ci tarixində, həftənin 2-ci günündə hər vaxtınız xeyir olsun deyirəm dostlar və bugün çərşənbə axşamıdır. İlk su çərşənbəsidir. Buzlar əriyir, yavaş-yavaş sular axara dönür və bu su çərşənbəsində də hər birimizə uğur və bol ruzu arzulayıram. Ən böyük ruzu isə məhz can sağlığı ilə bağlıdır. Can sağlığı olmadan nə pul, nə var, nə dövlət, nə maşın, nə ev, heç nə insanın əhvalıca olmur. Əsas odur ki, canımız sağlam olsun, ruhumuz qidalı olsun, musiqilər yerində, yeməklər qaydasında, ağız dadımız da öz yerində olmalıdır. Odur ki, bax belə əhval ruhu ilə də verilişimizi davam edərək qonaqlarımızın biri, aha, gəlir, gecikir bir balıcı, evixtama gəlir və bir xanım qonağımızı təqdim edim. Dəyərli Tarzənimizdir, gözəl xanımdır. Tarifalarına doğrudan da söz yoxdur. Tarzən xanım deyəndə bir çoxlarımızın gözünün qarşısına gəlir. Humay Qədimova, Humay xanım, xoş gördük sizi, xoş gəlmişsiniz. Xoş gördük, təşəkkür edirəm. Bayram münasibəti ilə sizləri, bütün Xəzər ailəsini ürəkdən təbrik edirəm. Tamaşaçılarımızı, bizə izləyən tamaşaçılarımızı, xalqımızı ürəkdən təbrik edirəm. Qoy bu bayram bütün xalqımıza əhval ruhiyyə, sevinç gətirsin, xoşbəxtlik gətirsin, ruzu bərəkət gətirsin. Siz də ki, maşallah, hər zaman olduğu kimi öz ampulavızda pozitiv, gözəl. Humay xanım, deyirəm maş, bayaqdan fikir verirəm. Mənim gözüm yoxdur ya, belə, yəni göz deyəcək bir gözlə baxmıram. Amma həqiqətən xanımların, bax, zövqünə söz yoxdur da. Xanımların, bax, bir xanım tərzən, bir tara baxın. Bir bunun kənarlarına baxın. Mən bunu deyim sizə. Bunun bəzəyinə, düzəyinə, bunun gözəlliyinə. Təzə tarım daha, sədəfli, gözəl, təzə tarımdır. Mən bunu ilk dəfədir verilişə çıxardıram. Siz də maşallah onu çox belə gözəl qayıtında, zamanında tutduz. Mən çünki hər bir tarzənin tarını tanıyıram. Sədəfli tarımda Əlişi Balabey ustaya, Azərbaycanda bir nömrəli usta Əlişi Sədəfişi olan Balabey ustaya aiddir. Salamlayırıq, bayramını da təbrik edirik. Gözəl bir tardır və bu tarın maraqlısı odur ki, ağac özü o vaxtdan qalma, yəni ki, ağac idi. Sadəcə mənim qismətimə oldu, Şuşadan... Mən deyim ki, işləmələri çox gözəldir. Bax, elə incə nüanslar, incə ornamentlər var ki, toxumalarda, oradakı bağlamalarda, ümumiyyətlə gövdəyə birləşmədə, ümumi onun görüntü baxımından, həm də mənə elə gəlir ki, ölçü baxımından da biraz fərqlidir. Ölçü baxımından da əlbəttə ki, indi biri var ki, xanımın bədən quruluşu var, bir də bəylərin bədən quruluşu var. Həm bilirsiniz ki, bəylər həm fiziki baxımından gücü çox olur xanımlardan. Ona görə də mən özüm belə balaca, özümə uyğun, sadə, çəkisi də yüngül, bu sinənin üstündə ürəkdə dayanan bir alətdir. Ürəyə yaxın olan, əlbəttə. Bir az da onun səsini də işləyəcək. İnşallah. İlk dəfədir, efirdədir və onu qəşən danışdırmaq lazım. Allah qoysa. Danışdırmaq da ki, Humay xanım, maşallah sizdir. Allah sizi var eləsin, çox sağ olun. Və dostlarımızdan məlumat verim. Verilişimizin xüsusi sponsoru Kontakt.com-dur. Kontakt.com-da ən yaxşı qiymətə zəmanət var. Bəli, ən yaxşı qiymətə zəmanət var. Belə ki, istədiyiniz məhsulu digər rəsmi şəbəkələrdə daha ucuz qiymətə görsəz, aradakı qiymət fərqini 120% qədər ilə endirim əldə edəcəksiniz. Kampaniya həm nəqd, həm hissəli, həm də taksit kartları ilə alınan bütün məhsullara şamil olunur. Ətraflı məlumat üçün Ulduz 60-60-a zəng edin və yaxud da kontaktlar saytına daxil olun. Ulu dağın zirvəsindən süfrələrimizə gələn ərikli suları təmizlik və mineral tərkib baxımından müştərilərin rəğbətini qazanmışdı. 60 ildən çoxdur ki, dünya su bazarında əhəmiyyətli pay sahibi olan ərikli suları süfrələrimizin dəyişməz parçası olmağa davam edir. Türkiyənin ən çox sevilən və içilən suyu olan ərikli suları sizə əsl Ulu dağ ləzzətini dadıracaq. Artex-ə təşəkkürlər, osteoxondroz, artroz və digər oynaq problemlərində fizioterapiya effektiv təsirə malikdir. Fizioterapiyanın faydalarından istənilən şəraitdə yararlana bilməyiniz üçün xüsusi Artex Plaster yaradılmışdır. Artex Plaster tərkibində olan xüsusi keramik komponentlər sayəsində 12 saat fasiləsiz infraqırmızı şüa hasil edərək ağrı kəsici və iltihab əleyhinə lokal təsir göstərir, zədələnmiş qığırda toxumasının dağılmasının qarşısını alır və bərpasına kömək edir. Artex-i aptekələrdən soruşa bilərsiniz. Omega-3 yağ turşuları ilə zəngin olan uşaqların sevimli dostu zinc-omega balıq yağı
Yaddaş, qavrama, göz xəstəlikləri, gecə tərləmələri, zehni gərginliyi və iştahsızlıqda geniş istifadə olunur. Zinkomeqanın tərkibində balıq yağından başqa C, D vitaminləri, sink elementi var ki, bu günlük tələbatı tam təmin edir. Zinkomeqa balıq dadmayan balıq yağıdır. Həm də qaşıq formalı olduğu üçün istifadəsi çox rahatdır. Siz də uşaqlarınızın sağlam böyüməsi və xəstəliklərdən qorunması üçün zinkomeqa balıq yağından istifadə edin. Zinkomeqa uşaqların seçimidir. Bakı-Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Qafqazın ən böyük mebel kompleksi olan Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazasını özündə birləşdirir. Rahat parkingi, çeşid çoxluğuna görə bənzərsiz ticaret məkanıdır. Bizim Ev Mebel Şəhərində yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstərini məhz bu məkandan əldə edə bilərsiniz. Dünya mebeli bir ünvanda, bir məkanda, Xırdalanda, Bizim Evdə, Riyadda. Təşəkkürlər dostlarımıza və qonaqlarımızdan bir qonağımız Homay xanım burada. Digər qonağımızın çayı burada. Hər şey burada. Çay özünü soymayıb. Bəli, özünü də gözləyirik. Səbirsizliklə gözləyirik. Bir bağcı gecikdi, amma əsas adı ki, gəldi. Gec olsun deyir, güc olsun. Xurama Şalı buradadır. Xurama xanım, xoş gəlmişsiniz. Səbanız, xoş gördük sizi. Olsun, xoş gördük. Necəsiniz? Hər zamanki kimi fərqli görüntüdə, fərqli tərzdə. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Salamlayıram, xoş gəldiniz. Buyurun, buyurun, əyləşin. Yeri gəlmişim, Xurama xanım ilk dəfədir mənim qonağımdır. Bəli. Bu illər ərzində heç vaxt Xurama xanımı qonağım qısmında görmək qismət olmayıb. Qismət. Qismət bugün neymiş? Özdə özəl tarixə. 22.02.2022 ikinci gün. Ay, nə gözəl. Mən belə rəqəmləri xoşlayıram əslində. Belə lapayalı oldu. Və ən gözəli də bugün, axşam saat 22.22-də qəşən bir xoş arzular etməkdir. İnşallah. Xoş arzular, xoş dağlar rəqdə olmalıdır. Qarşınızda 10 zərf var. Bugün mənim nə bişirəcəyim? Sizin seçəcəyiniz zərflərdən asılıdır. Qoy Humay seçsin, mən Humay istəyirəm. Mən olar, icazə versin. Buyurun, buyurun Humay xanım. 5 zərf lazımdır bizə. 5 zərf. Bəli. Seçək. Bir də bu birinci başda olanı seçin. Yaxşı-yaxşı baxın. Gəlin belə deyək. Onda Humay xanım seçsin, Xuraman xanım açsın. Bahar günü onun içərisində nə var? Tamam. Mən düşünürəm ki, burada zərfi içərsiniz. Biz yiyəcək, yoxsa kim yiyəcək? Əlbəttə, sizin üçün hazırlayacaq. Sizin üçün hazırlayacaq. Bu da əziyyə çəkirik. Hə, toyuq ətim. Toyuq ətim. Gözəl, varmızlı. Varmızlı. Düzdür, dondurucuda da, amma var. Var. Mən görüm, hansı olsun. Göyərçin. Soyucuda da var. Əslə, mən istəyərdim ki, usta özü ideyası nə varsa, həvəsi nədir, onu pişirsin. Amma bizdə biraz fərqlidir. Mətbəxin ağasında, mətbəxin ağası üçün heç bir fərqlidir. Soğan, soğansız yemək olmaz, o heç. Mən fikirləşirəm ki, yeməyə dad verən soğandır. Əlbəttə. Soğan. Evdə əvvəl-əvvəl uşaqlar deyirdilər ki, soğansız istəyirik mama. Bu fikirləşdim ki, birinə soğanlı, birinə soğansız. Ona görə məcbur edim, hamısı soğanlı. Deməli, kartofumuz var, soğanımız var, toyuğumuz var, göyərtimiz var və göbələyimiz var. Göbələyimiz var. Nə hazırlayayım, xanımlar? Deyin, ürəyinizdə nə keçir? Siz deyin, mən də bişirim. Doğruda nə var, ona bişirməlisən də. Bəli, bunlardan bir yemək olmalıdır. Göbələyin bol ələ, göbələyin bol ələ. Biraz da qaymaq tök varsa. Göbələyin bol ələ, qaymaq alab eləyərəm. Toyuq, göbələk, kartof, hədə, toyuq qaymaqda olur, toyuq qaymaqda göbələklə bu kimi. Amma yox, mən niyə ciyə verirəm? Bu boyda ciyə açmasın özündə. Yox, zövq sizdə, istək sizdən. Siz nə istəsəz, mən onu hazırlayacağım sizin üçün. Biz sizin zövqünüzə inanırıq. Bəli. Yaxşı, qoy olsun. Səhər durub qaçıb gəlmişəm. Doğrudan əliniz çox datlıdır. Həqiqətən deyirəm, yəni ki, bu tərif deyil. Mən hər zamanda pişəndən sonra da özüm də dadıram, axı dadmamış. Mən ilk dəfə dadacam. İlk dəfə olacaq. Və çalışacağım ki, bu dəfə də daha da yaxşı olsun. İnşallah. İlk dəfə dadan üçün. Və Humay xanım, ruhun qidasının zamanıdır. Çökləyək. Bəli, deyirəm, o tarımızın səsinə qulaq asaq. Bu günləri su çərşənbəsi olduğuna görə mən də istəyirəm ki, küçələrə su səpmişəm. Ay, nə gözəl. Nə gözəl. Tam olaraq yerinə düşən bir mahnı olacaq. Buyurun. Humaya çox yaraşır da bu sənət. Müzik
Çok sağ olun. Her seher ne güzeldi Tarsesi eşitmek. Ben teşekkür ederim size. Teşekkür. Çok sağ olun. Ve xalq mahnısıydı. Küçələrə su səpmişəm. Əslində həm xalq mahnısı olaraq, həm bəstəkar mahnıları olaraq çoxdur repertuarda. Mən elə bayaqları efirdən də öncə Leyla xanıma da dedim orada ki, repertuar çoxdur. Sadəcə belə bir gözəl sizin kimi verilişlərdə yavaş-yavaş inşallah onları səsləndirəcək. İnşallah, inşallah, hər zaman var olun. Mahnı gözəl mahnıdır. Tarifasında bambaşqa cür səsləndi. Amma bunun sözləri də gözəldir, Rəhmə xanım. Çox gözəldir. Yar gələndə toz olmasın. Və deyirəm, elə bəlkə bunun sözlərini siz canlı-canlı bizim üçün bir bağlıca... Tara götürdüm. Kökdədir. Nə verir? Küçelere su sepmişem, küçelere su sepmişem. Yar gelende toz olmasın, yar gelende toz olmasın. Ele gelsin, ele gitsin, ele gelsin, ele gitsin. Aralıkta söz olmasın, aramızda söz olmasın, söz olmasın, söz olmasın. Çok sağ olun. Teşekkürler her ikinizə də. Biləm oxudacaqsan, məni burada ləpə qoymuşsan, bunu yeməzdim. Bir şalı qızı üçün istənilən vaxt, günün istənilən saatında mahnı oxumaq heç bir problem yoxdur. Əlbəttə. Və əgər o... Yox, əgər xəstəlik varsa Allah uzaq eləsin, bu yaxınlarda mən o... Nə deyirlər? O, axırıncı xəstəlik hansıydı? Amikron da var, atavirus da var. Cür bəcür. Hə, amikron. Hə, düz deyir, səsi batırır. Dəhşədir. Bir başa səsdən başlayır, səslə gözdən başlayır da. Öz də tərsikdən toyum da var idi. Yəni, bir az sağalanmam entədə, yəni demək istəyirəm. Getdim, orada da üzəri yandırdılar. Boğazımı nə tərtibdə oxuduğum momentdə. Bir dənə öskürək gəldi mənə, yəni ondan sonra mən həmişə demişəm ki, müğənninin səsi belə deyim də, özündə də havaçan istəsə oxuya bilər. Amma sən demə, elə deyiliymiş də. Düz deyə, çulumuzu sudan çıxartdıq, əlhəmdülillah, amma yenə də çətindir. Yəni bu xəstəliklərdən sonra bir az səsin açılmağını gözləmək lazımdır. İstənilən halda insan özünün qorumalıdır. Çox da qoruyanda da pisdir. Qoruyanda da pisdir. Rəhmətli anam mən elə saxlayırdı ki, ay Allah, bütün günü boğazın, öləndən rəhmət, bütün günü boğazın bağlı. İsti, soyuq su içmə, bunu eləmə, ayaq yalın gəzmə, onu eləmə, ay Allah, səs sırası, bir damcı da eləyən kimi sırası səs otururdu, səs batırdı. İndi buraxmışam. Mən məhsə düşünürəm ki, səs ifaçıları... Çox da qorumamalıdır. Çox vaxtı deyirlər ki, bizim səsimiz öz yerindədir, yəni Allahın verdiyi səsdir, istədiyimiz vaxtı. Amma yox, elə deyil. Səs ifaçıları mütləq ki, sağlıqlarından müğayyət olmalıdır. Mütləq, mütləqdir bu. Bəli, bəli, bəli. Ümumiyyətlə, yəni hər kəs bu sağlığa fikir verməlidir. Fərqi yoxdur, istər sənət adamı olsun, istər səs ifaçısı olsun. Əsas çörək ağacıdır o. Sorursam ki, bacarığınız var yoxsa yox, iki qız, iki oğul arası, yəqin ki, mətbəx bacarıqları var. Mətbəx bacarığım var, mətbəxdə yox, bilmədiyim, belə deyim də, bu dəqiqə, bugünkü gündə elə sizin kimi ustalara baxıb hər şeyi öyrənmək olur. Belə də ki, mənim rəhmətli anam, ailə quranda, öyrənən zəhmət, bacarmırmış yemək pişirmək. Atam rəhmətli onu göndərib kursa. Anam, o, axırı olubdu, anam şef-bovir. Şara sanatoriyada şef-bovir çalışıbdı mənim anam, bəli. Amma mətbəxtə sevmirdi mən əyağına dolaşmağa, əl əyağına dolaşmağa. Deyirdi ki, sənin işini oxumaqdır, get dərsivə oxu.
Mən də belə ailə qurandan sonra biraz öyrəndim yemək bişirməyə. Amma belə də mətbəxə məhəbbətim yoxdur. Yalan nə deyim, deyim ki. Bəzən də yeməklər kimi 5 vaxtım olan kimi gedirəm mətbəxdə yemək bişirirəm, falan bunu eləyirəm. Amma hələ də yeməklər kimi bişirir. Bir köməkçi xanımımız var. O sağ olsun. Hə, o sağ olsun. Kömək gəlir, kömək eləyir. Belə yəni yandırıram da başım qarşı telefona gedən yoldaşım deyir. Deyir ki, bu yeməyi qızdırmaq üçün də yandırmaq lazımdır. Deyirəm ki, valla yadımdan çıxır. Bir dayılam ki, gəldim ki, vay yeməyini o tez qarışdırmıram ki, o üzdən götürürəm də, üzün götürürəm də. Amma ətin istəsləməz qalır orada. Hə. Yanır ətin. Yox, yox, o dərəcəyə çatdırmıram. Yəni onu da çatdıranda o uşaqlar da yemirlər. O uşaqlar da bezirlər mənim əlimlə. Humay xanım, bəs siz necə? Mətbəx bacarıqlarınız? Ağacan, mən hər zaman gələndə sənin verilişinə deyirəm, mənim dostluğum yoxdur mətbəxlə. Nə yalan deyim. Çox bəzi xanımlar var ki, qızlarımız var ki, olmayan şeyləri tərifləyirlər, amma amma həqiqət özlərində olmadığı şeyləri hə çox tərifləyirlər. İnşallah Allah ailə qurgun anıma. İnşallah Allah qismət eləyəcək. İstər istəməz evladların üçün nə isə istəyəcəksən. Hər halda. Bəli. Amma yəni bu iki gündə şükürlər olsun. Yavaş yavaş qızmış, bişmiş yeməkləri də qızlandı yandıracaq. Və bu gün sizin hər ikiniz də mətbəxdə yemək bişirdirəcək. Mətbəxtdə. Bəli, mətbəxtdə sizin bir məharətinizi görəcək. Amma bu verilişimizin ikinci hissəsində olacaq. Çox da çətin bir yemək istəməyəcək sizdən. Cəmi cümlətani 4 nəfərlik küftə-bazbaş bişirməyinizi istəyəcək. Sağ olu, qəşəm. Bir də ki, 2 nəfərlik düşbərə. Sağ olu, qəşəm. Biz gedək, bacı, dur gedək. Bu verilişin ikinci hissəsində olacaq. Amma hələlik bizim bir oyunumuz var, bir tapşırığımız var. Bu, bağlı qutudur. Vay ama. Görülməz bir qutudur. Ayda. Həmin qutunu dostlarımız gətirsinlər. Gətirin dostlar. Etməyin qutunu belə, gətirin. Etməyin belə. Və həmin qutu görülməz qutudur. Əlləri görmədən biz salırıq dəliklərdən içəri. Orada vaxtilə xərçəng də olub, vaxtilə orada sıçan da olub, vaxtilə orada nə olub? Sürünənlərdən çox olub. Bəli, qaçanları olub, uçanları olub. Gəzənləri olub, üzənləri olub. Yəni o qutunun içərisində nələr olub, nələr? İndi nə var? İndi nə var, mən də bilmirəm. Mən də bilmirəm. Gör, bu bayram günü bizi sətəlcəm eləyir. Gör, bu bayram günü bizi xəstə eləyir. İkisini də bax, bura dəvət edirəm. Buyurun, gəlməli yoram. Dur, ay bacım. Və mənim dəyərli həmkarım Ramin Nuriyev hər dəfə orada nələrisə gizlədir. Salamlayıram sizi. Humay, qadın al. Bu səhşəmbəmiz mübarək olsun. Yazıqam, cavan gedərəm. Humay, qadın sevdiblər. Yaxşı olar inşallah. Ramil seçir ki, birinci hansı xanım dəlikdən əlini salıb baxmalıdır? İkisi də əslində ürəkli xanımdır. Mən baxa bilərəm də. Sən baxın. Gəl elə birinci Xuraman xanımdan başlayaq. Məncə çox qorxar. Yapmayın bunu ya. Timur tez ayılıb xəstəlikdən, biraz ayılsın. Amma məncə çox qorxar. Verin mikrofonu mən sizin üçün saxlayın. Öldürərəm sizi, öldürərəm. Açın, baxın da buradan. Baxmayın. Əlvizi salın, tapın orada qalanı yox. Əllərinizi oradan salın, baxmayın, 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 Xuraman xanım, baxmayın. Nə deyir, nə deyir? Yavaş, yavaş. Biraz təzyiqi qaldıraq, zəhmət olmasa. Yaxşıdır, yaxşıdır. Narahat olma, mən sənin yanındayım, ürəkli ol. Boş qabdır. Boş qabdır. Bu boş qabın içində rahat uzanıb edirsin, belə yatır. Ya, laf elə uzanmır, onun dörd ayağı var. Necə uzanır? Bağlamışım da. Uzanır ha, yox be, balışda duyar. O qoxsun ki, tarzını ifa edir, əlinə bir ziyan gələr. Səndə əsas səsdir. Səsləri gəlmir. Səsləri belə butulkanın içində dolduranda gəlir. Bağda əvvəllər doldururduq belə butulkanın içində. Buz, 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 belə səsləri gəlirdi. Qoyun qıqıdı. Buğda. Yox. Yox, yox, yox. Onun ətri adamı məsdə edir. Baxma, baxma. Baxmıram, iyi. Baxma, qoxusu gəlir. Bəli, qəhvə dənələri, kofi dənələridir. Təşəkkürlər. Sadəcə heç bir qorxu, heç şey yoxdur burada. Mən növbəti nə olacaq? Bəli, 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 onlar getdi. Bu dəfə. Qoxusu, bu nəsə? Humay xanım. Buyurun. Biz indi. Yeri gəlmişkən qəhvə dənələri çox faydalıdır. Humay, bu. Yandırır, doğrudan deyirsən. Yandırır adamı, elə vaxt yandırır, bir də görəsən, gəl görəsən. Amma köməkliyə eləmirsiniz. Təsəvvür elə. Kofeyniyi hələ də gəlir. Təsəvvür elə, Humay. Bəli. Bu, ilanı yuvasından çıxartır. Bəlkə elə ilan özüdür.
Yox. Oo, birden ilan gətirər. Ola bilər. Ola bilər. Hər bir şey ola bilər. Yoxluya, ay, məncə çox ürəklidir. İki əllə. İki əllə. İki əllə. Yox, deyən bir əllə. Birdən iki əllə. Yavaş, yavaş. Görmüsünüz? Yavaş. Tükanlıdır. Hə? Ehtiyatlı olun, tükanı əlinizə batmasın. Çünki onun tükanı adamı batanda o sağalmır. Anda, bu yazıda şifat edirsən. Özdə o pələkdə olanda Allah parçalayan olur. Oy, da mən laf qorxdum, İnandırım sizi, ağaç sağ ol, ağaç sağ ol. Bu qorxma, tükan, ehtiyatlı ol, tükanı batmasın. Aa, deyən bu bir sən nədir? Nədir? Aa, ətdir. Aha. Şey. O bir parça ətdi ki, bütün dünyanı aləm vurur bir-birinə. Deyən bu nədir? Onu kesmək də olmur. Hə? Hə, deyir, kesər, amma kesmirlər. Allah qədər. Amma şirindir də. Şirindir, hə. Şirindir. Kirpi! Yox, can balası. Yəni, o olmasa... Hə, sevgi olmaz, olmasa əzizlənmək olmaz. Həyatın dadını duymazsan. O olmasa yuxudan durmazsan. Qarşında balıla, balın da dadını, şirinliyini duymarsan. Onun yaraladığını heç kim sağalda bilməz. And olsun Allah. Zəli. Zəli nədir, ay bacım? Yəni, bıçağın yarası düzələr, amma onun yarası heç vaxt düzəlməz. Çətin taparaq onu, ya. Hə, hə, uç döyür ona, təzə adı var. O olmasa, insanı başa düşmək olmaz. Bilmədim, valla bilmədim. Özəl, onu cürbəcür olur. Yox, olmaz. Axı, onu heç beş kəs tapa bilməz, qurban olmaz. Tapa bilər, tapa bilər. Biz ipucuları vermək. Hə, indi ürəkləndim. Dildir bu. Dildir, bəli, bəli, bəli. O dilin dünyasın, sən indi də həbəs bunu yazdın. Dildir, dil canincidəndir. Kağız dəsmal buradan. Yumaq istəsəz, birazdan hələ həngaməsi qabağdadır. Yenə? Hələ, hələ. Ramazan o jurnal idi. Nələr var burada, nələr? Nə bilim, o başarlıdan bir şeyci həvəslənə söz. Vay, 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 vay. Tapdın ha. Maşınla sana gətirib verirəm sizə. Bunu gözləməzdim. Və Ramazan xanım qətiyyən baxmaq olmaz. Əllərinizi salın oradan. Verin mənə mikrofonu. Evdə puldan. Qızıldan, brilliantdan, nələr varsa, izlətdikləriniz varsa deyin indidən. Canlıdır. Cansız bu həyatda. Efir canlıdır. Efir də canlıdır, biz də canlıyıq, siz də canlısınız, o da canlıdır. Humay xanım qətiyyən kömək eləmirsiniz. Yox, mən heç bilmirəm. Mən heç nə bilmirəm. Ürəkli olunan rahat olmaq. Mən qorxamam, ha? Yox, qorxamam. Sən rəngsən, o səndən də rəngdir. Tez elə də, ay. Qazandı bu. Deyən, qabdır, boşqabdır. O fağırlardandır. Nə şi qorxusursuz, ey, qızı düşdəməz. Ay, yedəmə! Tıqa-tıqa! Sıbaqadır? Sıbaqadır? Ay, tıqa-tıqadan asıldı, ey, bək. Bu dedi bəz. Sıbaqam oğlum, bəyə ona görə bilirəm. Bəli, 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 tıspağa, tıspağa, amma Humay xanım hazır olun. Amma tıspağa mən saxlasam da həmişə ürpənmişəm tıspağadan. Uşaqlara görə saxlamışıq, yoldaşım alıb gətirmişdi, saxlayırdıq evdə. Onu niyəm salamiyə hədiyə elədim sonra. Görək, Humay bunu saxlaya bilər, yoxsa yox. Necə hiss elədim? Bəs sizə. Humay. Onu tapdım. Asıq Raman da üzü turşudur. Yox, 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 qorxma. Qorxma, balaca ola bilər ki, əlində ləkəsi qalsın, izi qalsın. Məclislərə gedəndə... Ay, iş yoxdur, xeyşə. Sansında zəhər yoxdur. Açsa. Diyandım. Qaçırdım, diyandım. Bu, ağartı məhsuludur. Aha. 100%. Qatıq. Qatıq. Aa, bu da söz idi. Hə, qatıq. Qatıq. Qəbələr yandırdın, ay qardaş, qəbələr yandırdın. Yandırdın, yandırdın. Başım qarışdı. Məni ələ salırdınız. Başım qarışdı. Yox, yox, yanmayıb. Əsas oldu ki, yanmayıb. Hələ onun yanması birazdan olacaq. Gəlin, gəlin Xurama xanım, əyləşin. Ramil, təşəkkürlər oyun üçündə. Var ol. Və göbələyi qəşəng qovururuq. Göbələyi əvvəl yaxsız qovurdum. Xurama xanım, doğuda tıspağadan qorxmadınız ki? Yox, qorxmadım. Amma biraz da əlimi belə alt hissəsinə vurur. Qabığımdan o qədər şey eləmirəm. Həmişə evdə saxlayanda özüm dəyişirdim. Mən uşaqları, heyvanlar... Orada nə məsədən saxlayırdınız? Valla, bizim uşaqlar, mən əsasən də...
böyük oğlumla iki oğlum da heyvanı çox sevirlər. Hədsiz dərəcədə heyvanı çox sevirlər. Biz daha nə saxlamamışıq ay bacım. Bizim evdə hər bütün heyvanlardan demək olar ki olub da. Amma İlan bəsləmişəm sinəmdə. Uşaqlar üçün heyvanlarla təmas doğrudan çox gözəldir. Amma əziyyəti mən çəkirəm, təmizliyini mən çəkirəm. Bax indi xamyaq saxlayırıq. Xamyaqın da altını mən təmizləyirəm, mən çimizdirirəm. Onlar arada götürürlər belə əllərinə, biraz oynadılar, söz çıxdı getdi. Onlar üçün faydalıdır. Və mən əminəm ki, istənilən ana öz evladının xeyri üçün... Hələ bizdə həyət evi yoxdur. Və Xurama xanım, bir mahnı sizdən. Gəlsin, gəlsin. Verilişimiz davam edir. Saymadım neçə il keçdi sən buralara. Deyirsiniz ki, iki nəfər bir qayğanağı bişirə bilməyəcək. Yəni, mən buna inana bilmərəm ki, Xuraman xanım və Humay xanım birlikdə iki nəfər, iki qol birləşərək birlikdə böyük bir yumruq kimi qəşən bir qayğanaq bişirməsin. Yes. Deyə bilərsiniz? Bizim evdə hər gün qayğanaq yeyilir, 12 dənə yumurta yeyilir hər gün. Bir 6 bazar, bir 6 bazar çalışıram ki, yumurta yeməsinlər. Yenə də uşaqlar yumurta istəyirlər. Yenə də yumurta istəyirlər. Çox pis, kəndə getmişdim, 300 dənə yumurta alıb gətirmişdim. Ayın neçəsi idi, ay Allah. Neçə gün oqtardı? Valla, indi bir iki klitkası qalıbdır cənim. Yəni, maşallah, o qədər yumurta yedir. Yenə də mənə yumurta göstərməyin, xayiş edirəm. Mən artıq yumurta yemirəm. Biz dedik ki, ən yaxşı, ən rahat olan sizin üçün nə olar? Onlardan qəşən bir yumurta bişir. Bizim bir tapşırığımız var. Sadə tapşırıqdır.
Burada size yumurtalar verdik. O yumurtaları qəşən qırmalısınız. Qaba əlavə eləməlisiniz. Onları qəşən qarışdırmalısınız. Qarışdırandan sonra da qəşən onu qayğanaq pişirməlisiniz. Ayıb deyə doktor. Xahiş edirəm. Bizə belə zülüm eləmir. Yox, qarışdırmaq Xuraman xanımdandır. Çünki o sağ əli, onun sağ əli rahatdır. Bəli, bəli, bəli. Oyunun əsas qaydası odur ki, burada bir önlük qaydasıdır. Bəli. Və iki dəqiqə vaxtınız var. Xuraman xanım sağ əllə, Xomay xanım sol əllə. Vaxt başladı. Buyurun. Qəşən yumurta döyüşü ilə. Start. Ay bacı, ikimiz bir yerdə olsaq. Allah bəlanı verməsin sənin. Qab ver. Aha. Qab. Elə deyə, obusu qabıda. Sən kəs. Canağı çək atar. Qarış sana, ay qız nağız. Çıx bət xəbindən. Yaxşı, sən qır. Davay, dar. Bir əllə qıra bilmirsiniz onu. Mən qırıram, ya, prosto o... Yox da, tez olsun. Hə, rahat olsun. Aha, əla, əla, şərəfli. Onu qəşən qarışdıraq. İndi, doz istiyot verim sizə, buyurun. Lazım deyil, ziyandır. Düz deyil. Uşaqlara mən eləmirəm. Aha. İndi əsas məsələ, tavanı. Gəlin, gəlin bura. Bunu vurmaq lazım, vur. Vur tez elə, vur, vur, vurmaqlı olsun. Amma uşaqlar deyir ki, 12 yumurta bir günə çoxdur. 6 nəfər üçün 12 yumurta əladır. Bir nəfər 2 nəfər yumurta üçün. 2 nəfər, mən yemirəm prosto. Gəl, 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 damcı. Buyurun, gəlin. Burada tava var. Tələsmə, tələsmə, tələsmə. Burada tava var. Tava istəyir. Yağ orada, yağı da götürün. Deyə orada, kənarda. Ağzını açmaq lazımdır. Tez ev, ağzını tez ev. Aha, 40 saniyə vaxtımız qalıb. Qayğanağı əlavə elədiyik, yumurtanı əlavə elədiyik soyuq yağa. Heç nə olmaz, heç nə olmaz. Yavaş, yavaş. Heç olmaz, onun yanına odun üstünə çəkək. Ay səni, bax, bax. Xurama xanım, sonra həyat yoldaşınız adı nədir? Elçin. Elçin bəyi buradan salamlayırıq, can sağlığınızı. Elçin bəy neynəsin? Bəli, yemək qızdıranda da yanar da. Bu arada onu deyim ki, Elçin bəy qurmandım. Aha. Özündə çox gözə qabiliyyəti var. O elə bilirdi ki, mən ailə qurmamışdan qalaq, elə bilirdi ki, mən çox tatlı yeməklər pişirirəm. Çünki bizə qonaq gəlmişdir. Çünki elə deymişsin. Yox, mən də ona toyuq qaymaqda, göbələklə qaymaqda pişirmişdim, spagetti ilə, onun nə sevdiyidir. Sən Allah demişdin ki, yaxşı yemək pişirirəm, aşıdan tutmuş. Deməmişdim, yox, onu demərəm, yox, onu demərəm, sonra boşayam. Vaxt tamamdır, vaxt tamamdır. Belə qəşəngdir, biz verəyim. Ailə qurana qədər qayğanağa ilə babələyə girdim. Sonra başladım balına yeməyə, balına onun dadı başqa qurmuş. Təzrin doxmaqda edərsən. Qayğanaq çox ləzzətli olurmuş. Balına? Naxçıvanda. Orda batda eləyirlər onu. Mən orada yemişəm. Daha doğrusu yeyə bilməmişəm. Mən üçün eləyib gətirmişdir, belə hədiyə gətirmişdir. O axşama qədər adamı tutar onda. Mən qorxdum onu yeməyə. Həm də başqa yeməklər yemişdik, onun üçün yeri olmadı yeməyə. Bu qayğanaq ümumiyyətlə... Siz öz yeməyimizi pişirdik. Buyurun, mən sizi önləyə açım. Və bu bir çox posteli ölkələrində məşhur bir yeməkdir qayğanağın amletin forması da. Və hər kəs də bunu fərqli-fərqli üsullarla hazırlayır. Amma doğrudan da balla yeməmişsinizsə mü Çörək verim sizə. Çox sevirəm, hədsiz dərəcədə bal sevənəm. Çox sağ olun, çox sağ olun. Çevirmək üçün sizə nəsə verim? Bu bizim yumurtamızda özümüz yiyəcək, heç kimə də verməyəcək. Yoxsa ehtiyac yoxdur. Hə, niyə çevirəyəm? Buyurun, çevirin ona. Hə, üstümüzü unlu görür bizim. Amma... Mən əslində... Karpatiya dağlarında belə bir qarqanaq hazırlamışdım bir dəfə. Böyük bir ləyənin içərisində, orada dostlarla... Onu qəşən Karpatiyanın dağ balı ilə, beçə balı ilə, onu bir nöş elədiyim, əhdəşəm oldu. Siz onu bir də pendirlə eləyin. Mən uşaqlarım pendir yiyən deyil. Aha, mən pendiri əzirəm. İçərisində qarışdırıq. O, bir də bu südə qarışdırıq, südə qarışdırıq birisi, nə deyil la? Gerkulets. Aha, yulaf, yulaf. Yulaf da, yulaf da biraz tökürsən, o da həm tutumlu olur, o biraz diyetik olur da artıq. Amma uşaqlar xoşduyurlar helə. Yəni, elə də edə bilərsiniz. Və o çörək... Qalanski pendirlə də eləyə bilərsiniz. Çox tutumlu olur onda. Çörək istifadə eləməyən insanlar üçün. Yumurtanın yaradıcılıq gecəsi oldu. Çörək yemək yemək istəməyənlər üçün doğrudan da gözəldir. Yulafı qəhvə üdənindən üydürsən,
yulaf yarmasını yumurta ilə bir yerdə qarışdırırsan. Düzdən aşağı qulluq eləmək üçün üyüt, müyüt. Hamısı bizə nə qədər vaxt gedir, ömürdən gedir hamısı. Və mən nə hazırlayıram sizin üçün? Deməli, göbələyi qovurdum, üzərinə kartof əlavə elədim, pomidor əlavə elədim, soğan əlavə elədim. Və xanımdır Humay. Humay xanım maşallah təmiz, təmizkar, necə lazım təmizləyir. Gəl, ay elçilər, gəl. Və toyuğun budları buzludur, çünki mən bunu dondurucudan götürdüm. Və buzlu-buzlu bunu doğrayıram. Əsas odur ki... Sən bizə qiymət ver, gör necə eləmişik də. Əla, qayğanaq əla. İndi qayğanağı mən sizin üçün servis edəcəm. Özünüz dadıb növş edəcəksiniz. Yox, qardaş, mən göbələk gözləyirəm. Göbələyin də olacaq. Onu da qəşəmiş sizin üçün servis edəcəm. Dostlarımızdan bir məlumatı verim. Ondan dərhal sonra verişimizin xüsusi sponsoru Kontakt.com-dur. Kontakt.com-da yaxşı qiymətə zəmanət var. Ən yaxşı qiymətə, ən yaxşı zəmanət. Belə ki, istədiyiniz məhsulu digər rəsmi şəbəkələrdə daha ucuz qiymətə görsəz, aradakı qiymət fərqinin 120% qədər endirim əldə edəcəksiniz. Kampaniya həm nəqd, həm hissəli, həm də taksit kartları ilə alınan bütün məhsullara şamil olunur. Ətraflı məlumat üçün Ulduz 6060-a zəng edin və yaxud da Kontakt As saytına daxil olun. Ərəkli suları ürəyinizdən su keçəndə, ümumiyyətlə, su elə bir qidadır ki, bunu gün ərzində qəbul etmək lazımdır. Hər çəkiyə 30 milli su gün ərzində mütləqdir. Ərəkli suları isə Uludağın zirvəsindən süfrələrimizə gələn ərəkli suları təmizlik və mineral tərkib baxımından müştərilərin rəğbətini qazanıb. 60 ildən çoxdur ki, dünya su bazarında əhəmiyyətli pay sahibi olan ərəkli suları süfrələrimizin dəyişməz parçası olmağa davam edir. Türkiyənin ən çox sevilən içindən suyu olan ərəkli suları sizə əsl Uludağ ləzzətini daddıracaq. Artex-ə təşəkkürlər, onurğa, oynaq, reumatizm problemlərində dəri bariyeri səbəbindən yüksək nəticə almaq mürəkkəb idi. Yalnız Artex gelin zəngin tərkibində inqilabi kəşf sayılan kosumperin formulu daxil edilməklə dəridən tam keçməsinə nail olunmuş və təsir effekti dəfələrlə artmışdır. Artex gel kompleks təsir edərək qırda toxumasının dağılmasının qarşısını alır, bərpasına kömək edir. Ağrı və spazm aradan qaldırır, iltihab əleyhinə təsir göstərir. Artex gel oynaq problemlərinə qarşı unikal vasitədir, aptekələrdən soruşun. Omega 3 yağ turşuları ilə zəngin olan uşaqların sevimli dostu Zinkomega balıq yağı yaddaş, qavrama, göz xəstəlikləri, gecə tərləmələri, zehni gərginlik və iştahsızlıqda geniş istifadə olunur. Zinkomeganın tərkibində balıq yağından başqa SD vitaminləri, sink elementi var ki, bu günlük tələbatı tam təmin edir. Zinkomega balıq dadmayan balıq yağı da həm də qaşıq formalı olduğu üçün istifadəsi çox rahatdır. Siz də uşaqlarınızın sağlam böyüməsi və xəstəliklərdən qorunması üçün Zinkomega balıq yağından istifadə edin. Zinkomega uşaqların seçimidir. Bakı-Sumqayı şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri Qafqazın ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhərində yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klasik, modern üslubda ən son dəvli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstərini bu məkandan əldə edə bilərsiniz. Təşəkkürlər bütün dostlarımıza. Hə, mən qayğanağı qoyum bir kənara, onu sizin üçün servis edəcəm. Yeməyimi bişirməyə davam edirəm, fərqli bir yemək edirəm. Bambaşqa bir yeməkdir, heç vaxt heç yerdə hazırlanmamış bir yeməkdir. İndi dadına baxıb qiymət verəcəksiniz. Humay xanımdan bir ifa alaq və yeməyi bişirməyə davam edək. Səhər-səhər Humayın ifasını işitmək nə qədər gözəldir. Can, sağ ol, əzim. He's a road jack. I don't come back no more. What you say? He's
olacak. I don't come back no Teşekkürler Humay Hanım. Çok sağ olun. Papuri için. Sağ olun, çok sağ olun. Ve bu ev hakkında istedik ki, məlumat verirsiniz, danışasınız. Bu ifa ümumiyyətlə... Mən eşitmişəm bunu, təzə. Hə, təzə deyəndə onlar da haradasa bir 6-7 ay olar. Aha. Bu, mən əslində bizim qrupumuz var. Buta Trio qrupudur və orada bilirsiniz ki, bizim dostlarımızla həm... Saday var orada, Nərman var, bizim əziz dostlarımız, sənət yoldaşlarımız. Onlarla bərabər bu repertuarları seçirik və ərsiyə gətiririk. Papri əslində mənim yaradıcılığımda xalq mahnıları da var, bəstəkar mahnıları da var. Və mən birinci səfər bildiyiniz kimi Çəhrayı Pantera eləmişdim və o çox maraqla qarşılanmışdı. Onun içərisində həmin o sintez şəklində həm Avropa, həm Şərq, həm maraqlı cizgi filmləri də əlavə olunmuşdu. Kino filmlərindən də olan soundtracklər əlavə etmişdim. Ona görə o çox maraqla qarşılandı və mən düşündüm ki, belə bir papuru şəkildə soundtracklər olsun. Yaradıcılığımda var. Belə bir papuru şəklində də musiqilər var. Xalq mahnılar da var, bəstəkar mahnılar da var. Çalışırıq və
Bir şey də qeyd etmək istərdim ki, hal-hazırda mən yaradıcılığımda dəstgah muğamların yazılışı ilə bağlı məşğul oluram. Hal-hazırda 3 dəstgah muğam şəklində yazdırmışam. Şur, Şur, Bayçıraz və Zabul Seyya. İnşallah növbəti muğamlar da hədəfimizdir. İnşallah. Və biz bunları gələcək nəsillər üçün tam klasik formada, dəstgah formasında bunları yazıb İnşallah qoyacaq. Xeyirli uğurlu olsun. Nəsə. Təşəkkür edirəm. Sən əsas yaradıcılıqdır, bəli. Bəli, bəli, bəli. Öz üzərində işləmək hər yaşda, hər zaman mütləqdir. Heç vaxt gec deyil, bəli, düzdür. Bəli. Və bu gün ad günü olan, doğum günü olan... Mənim fikrim qalıb yemək deyil. Yeməyi yavaş-yavaş hazırlamışam, göndərim birazdan sobaya. Və dəhşət, yeməklər dəhşəti, dora benzin zadı da döktü deyəsən. Nələr döktü orada, Allah. Soslar var idi, soslarda hazırlamışam. Deməz axı, deməz, usta onu deməz. Heç nə gizlətmirik. Və bugün Zəhra balanın doğum günüdür. Zəhranı ürəkdən təbrik edirik. Yubiley ad günüdür. 10 yaşıdır. Atası Məhəmməd bəyin, anası Gülnar xanımla bundan, əmisi İslamın, bizim dəyərli operatör, mənim çox sevdiyim, hörmət elədiyim operatörümüz İslamın adından təbriklər edirik. Və bir balanın da bugün ad günüdür, Əkbər balanın. Əkbər balanın 8 yaşı münasibəti ilə ürəkdən təbrik edirəm Körgöz kəndindən. Və əmisi, atası Rasimin adından və əmisi Zamin bəyin adından ürəkdən təbrik edirik, can sağlığı arzulayırıq. Gözü dolusu görəsiniz bütün uşaqlarına. Uşaqlar demişkən, Xuraman xanım, övladlarınızın sizin yolunuzu getməsini istərizmi? Və yaxud da həyat yolda. Həyat yoldaşın hansı sahənin? Yoldaşım, həyat yoldaşım rejissordur. İctimai televiziyada çalışır. İncəsənət adamıdır. Bəli, bəli, rejissordur. İncəsənət Üniversitetindən bitiribdir. Mən düşünürəm ki, bizim evlatlarımız, yəni gen məsələsi var da, gen. Yoldaşım rejissordur, mən aktrisa, müğənni. Yəni, kirəşirəm ki, 100% onlarda bu haradasa büruzə verəcək. Özünü göstərəcək. Nə istəməzdim. Böyük oğlum proqramist olmaq istəyir, ateşnik deyirlər. Belə gedir, onun kursuna gedir. Kompüter mühəndis deyirlər. Rəssamlıq həvəsi daha çoxdur, amma çox istəyərdim ki, həkim olsun, uşaq həkim olsun. Çünki belə həm uşaqlarla ünsiyyətə girməyi çox sevəndir, həm də ki, o qızda onu görürəm də mən. Sakit təbiətlidir, inanmıram ki, bu incəsənət tərəfə gəlsin. Ya da olsa da rəssam olacaq, yəni belə. Balaca oğlum, o çox istedadlı uşaqdır. O rap yazır, şiir yazır, nağıllar yazır, öz kitabını çıxartmaq istəyir, rəssam olmaq istəyir. O qədər güclü fantaziyası var ki onun. İndi amma idmana biz onu qoymuşuq. Mən fikirləşirəm ki, bu sahədə biraz. Çünki çox aktiv uşaqdır. Aktiv olduğuna görə düşünürəm ki, idman. Allah hər bir valideyni ürəyinə görə versin. Amin. Amma deyəsən, axır vaxtlarda, son zamanlarda xınadan baş ayıra bilmirsiniz. Əslində... Yeni mahnılar üzərində işləmək. Əslində bu oxuduğum mahnı yeni mahnı idi. Xəzər kanalı mənə az-az çağırır, əzizim. Mən çox efirlərdə varam, siz mahmırsınız. Təzə mahnılarım var. Əslində çoxdur təzə mahnılarım. Hal-hazırda yeni fotosesiyalar edirik. Yəni, işlər var, yox, görürük. Şaqlara vaxt ayırmışdım, düzün deyim ki, yaxşı da vaxt ayırmışdım. Amma indi hal-hazırda, nə yalan deyim, indi özümə vaxt ayırıram. Şaqlar öz yerində, bölmüşəm o vaxtda. Yəni, ən çox bir az özümə, çünki uşaqlar şükürlər olsun, öz balaca qızımın 2 yaşı var, 3-ə keçibdə artıq. Bir azdan o da baxçaya gedəcək, Allah başıma gətirsin inşallah tezlikdən. Bu yaxınlarda... Allah olmayanlara da evlat nəsib eləsin. Bu yaxınlarda bir slogan oxudum, çox xoşuma gəldi. Yazıb ki, qadınlar bizim başımızın tacıdır. Amma əziz bəylər, bu tacı da bir hərdən qırağı qoyub, başınızı istirahat etməyin vaxtıdır. Yəni, evladlar bizim gələcəyimizdir. Onlar üçün bəndə lazımsa edirik. Amma hərdən bir özümüzə də vaxt ayırmalıyıq. Bizim də bədənimiz gümrah olmalıdır. Əslində, biz bu etdiklərimiz də evladlarımız üçündür. Evlad istəyər ki, valideyni sağlam olsun. Mən həmişə deyirəm ki, yəni, valideyn yoldaşın həyat yoldaşmalı deyirəm. Deyirəm ki, biz sağlam valideyn olmalıyıq, xəstə valideyn olmamalıyıq. Allah bütün xəstə olanlara şəfa versin. Yəni, sağlamlığımızın zamanında qeydinə qalmalıyıq. Bu yükü daşıyırıqsa, yəni, bir ara mən çox girmişdim bütün yüklərin altına. Uşaqlar məktəbədə özüm aparırdım, onu da eləyirdim, bunu da eləyirdim. Hamısını özüm eləyirdim də, yəni, bütün işləri, hətta ev yeməyini də belə özüm pişirdim hamısına. Baxdım ki, necə yoruldum, belə əməllicə yoruldum, belə stuk getdi. Ondan sonra başa düşdüm ki, yox, evlada əsəbi valideyn lazım deyil. Sağlam lazım. Sağlam, güləriz, pozitiv. Əslində, incəsənət özü də bir ailədir ya. Bu ailədən çıxa bilmirsən.
Yəni ailə təkcə həyat yoldaşı, uşaqlar, ata, ana yox. Həm də, məsələn, biz Xəzər ailəsi olaraq bir-birimizə o qədər doğulmayıq ki, o qədər burada oluruq ki, hətta evdən çox burada oluruq. Vaxtımızın çox hissəsini burada keçirik. Sizdə də incəsənət elədi ki, hər zaman aranjmanla, yeni mahnılarla, yeni bir musiqilər üzərində işləyirsiniz. Ünsiyyətlər var, tələbələr var, universitet var, dostlar var, çox işlər var. Bax, bu işlərdən baş açıb, baş ayırıb, bir nə vaxt bir dəvətnamə paylamına başlayacaqsınız? Sən demə, məhzi, sözü var imiş, sözün canı var imiş. Valla, mən biz o barədə bir söz deyə bilmirəm. Çünki Allahın yazdığı həmişə taliyə, qismətə mən inanan insanam. Yəni, necə deyim, əgər bir çox şeylər bizim əlimizdə olsaydı, təbii ki, biz bir çox şeyləri dəyişərdik həyatımızda. Amma yəni Allahın da bir orada bir vaxtı zamanı vaxtı var, zamanı var, bir qisməti var. O barədə heç nə deyə bilmirəm, biraz çətinlik çəkirəm, inşallah, Allah qoysa. Amma belə təbii ki, vaxtımı, zamanımı bölürəm. Dediyiniz kimi tələbələr var, Asıl Zeynalda artıq 13 ilə yaxındır pedagoji fəaliyyətlə muğamı tədris edirəm. Tələbələrlə başımı qatıram, yəni onları müəyyən konsertlərdə, müsabiqələrə hazırlaşdırırıq. Töhfələrimiz var yəni. Yeni çıxışlar gözləyirik, yeni ifalar gözləyirik. Çox sağ olun, təşəkkür edirəm. Yeni tarınız da sizə düşərli olsun. Ad gətirmədə də, uğurlarda da, hər bir işdə uğurlu olsun. Ramaxan, sizin üçün də təşəkkürlər hər ikinizə də gəldiyiniz üçün də. Biz təşəkkür edirik, çox sağ olun. Vaxtımız bitdi və sonda Ramaxan sizdən bir ifalar. Gəlsin. Yenə mən qapını duyacam, yenə mən səninəm deyəcəm, yenə mən qapını duyacam, yenə mən səninəm deyəcəm, səninlə ağlayıb səninlə güləcəm. Sevgimi anlasam yine ben kapını duyacağım, yine ben senin anım duyacağım, seninle ağlayıp seninle güleceğim. Sevenler çoxdur, mənim tək yoxdur, odlaram dünyanı, sən mənim həyanım, bircə sözdür. Sen benim hayalim, bir şey sözde.